Aşıq Alının cavan vaxtıydı. Atasının anasının sözü hoş gəldi. Dedə bala, gəl səni öyrəndirək. Kimin qızını alaq? Yəni də dedi, Çamırda İmizdə kişinin qızı Bəsli xanım. Allah Teala hamının ailəsinə şad, xoşlar, qismat eləsin. Dedi, gedim elçi. Atası İmizdə kişi yolladı. Qapıyı vurdu, gələn kimdir? Dedi, kənddə ən kasıb Aşıq Alının atası İmizdə kişi. Salam əleykum, əleykum salam. Ay Mirzə, yaqın sizə Səmən dağı, xələt qul, pul nə lazımdır, kömək edib. Dedi, yox, gəlmişəm sənin qızı Bəsli xanım alam. Oğlum Aliyalam. Oydu ki, Niftalı istədi ki, nə? İmizdə kişinin noxtalığına birini vura. Arvad ağıllı dedi ki, sən Allah, kasıb adamdır, çox istər. Qımıza xeyirli sabahlar atsın. Elə bir gözəl gün hər birimizin ailəmizdə, balamıza qismat olsun. Vəlinin də qulağı cingələsin. Orada məni istəyən dostlarım da, elə qardaşlarım da hamısının. Qaraçöl mahalı böyük mahaldır, böyük obadır, yaxşı kişilər var, yaxşı insanlar var. Həmin çörək kəsmişik. Dedi, sənin dedi, 40 erkək toy alacam, bir də 30 manat toy, o başı baş xarcını sən verəsən. Dedi, Allah düzəlsin. Əl verdilər, gəldi, öyə yoldaşına dedi ki, sən 40 nə deyirlər təxminə, əl deyirlər, san sağlıq görürsən. Yazın gözəl vaxtıdır. Çiçək, gül, xoruz quyruğu, kəkotu, hamısı bir-birinə boyun əyir. Elə bir ki, qısa nət balasını yalayan ki, ot bir-birinə elə qoyuşur. Orada Aşıq Alı belə deyir. Süsənli, sümbüllü, tərbənövşəli. Yaylaq bizim yaylaqlara bənzərsən. İçən ölməz, abid köysər suyun, bulaq bizim bulaqlara bənzərsən. Deyər Aşıq Alı üç gözəldərə, hər birisi bir-birindən xoş gözəldərə, gözəllər seyr edib yaylaqları, bulaq bizim bulaqlara bənzərsən. Zərzibil xan keçdi, gəldi baharı, ağ sürülər, sarı yaldan yuxar, gözəllər seyr edib yaylaqlar, bulaq bizim bulaqlara bənzərsən. O toy, bu toy, bütün elə Qaraçöl mahalı, Azərbaycan xalqımızın hər birisinin ailəsinə xoşan qismat eləsin. Allah Teala imkan olsun, gedək hamısını rüyəcən təqdim edir. Vəlinin də gənə qulağı zingirləsin. Orada bəyək deyirəm, çox adamlar müsiyətli olmuşuq, çoxul çörəklər yemişik. Allah onu bizə çox görməsin. Gün o gün olsun, Polat Bülbüloğlu'nun ki olmasın, belə ola həmişə toy ola, gələ yolda gülüşək. Sağ ol, çok sağ ol. Allah razı olsun.